İyunun 18-i akşam saatlerinden ve 19'una geçen gece 19'u gün orta saatlerinde Ermənistan Silahlı Kuvvetlerinin bölmeleri dövlət sərhədinin Kəlbəcər istiqamətində yenə ateş yası bozublar. İyunun 19-u gün orta saatlerinde de düşmən təxribatı devam edir. Belə ki, Ermənistan Silahlı Kuvvetleri Kəlbəcər rayonunun Zibil ve Ayrım Yaşayış Məntəqəsi istiqamətində yerleşen mövqelerimizi sniper tüfəngi ve atıcı silahlardan istifadə etməklə ateş etdi. Ermənilər sanki axır vaxtlar eyni mərkəzdən təlimat alıblarmış, mütvəllaşıblar. Bəs Ermənistanlı sərhəddəki təxribatlarının intensivləşməsi nədən xəbər verir? Azərbaycanın buna cavabı necə olmalıdır? Hərbi ekspert, hərbi polisin sabiq rəisi Rövşən Məhərrəmov yeni müsavata bildirib ki, Ermənistanın təxribatları atəşkəsi tez-tez pozması halları müşahidə olunur. Diqqət çəkənsə odur ki, bu cür təxribatlar əsasən Kəlbəcər və Laçın istiqamətlərində həyata keçirilir. Ermənistana çox sərt cavab zərbəsi vurulmasa bu cür təxribatlar dayanmayacaq. Ordumuz onlara tutarlı cavab verir və sonuncu təxribatlarına da sərt cavab verilib, nəticədə bir erməni əsgəri ölüb. Hesab edirəm ki, Ermənistan hərbçilərinin istənilən təxribatlarına daha ağır zərbə ilə cavab verilməlidir. Azərbaycan ordusuna atəş açan düşmən hərbi məntəqələri darmadağın edilməli və həmin ərazi silahlı qüvvələrimizin nəzarət altına alınmalıdır. Nə qədər ki, rəsmi dövlət sərhədi müəyyənləşməyib, Ermənistana başa salınmalıdır ki, sizin ordunuzun istənilən cəhdi məhz sizin ciddi fikirlərinizlə nəticələnəcək. Ekspert həmçinin deyib ki, Rusiyanın Ermənistandakı 102. Brigadasının bir hissəsinin Ermənistanın Azərbaycanın Tovuz rayonu ilə sərhədləri istiqamətində dislokasiya edilməyə başlandığı haqda erməni mətbuatı xəbərlər yayıb. Tovuz Qazax istiqamətləri Azərbaycan üçün çox strateji ərazilərdir. Ehtimal edirəm ki, yaxın zamanlarda bu istiqamətlərdə də Ermənistanın hərbi təxribatları olacaq. Delimitasiya və demarkasiya işlərini tezləşdirmək lazımdır. Nə qədər ki, bu məsələ həllini tapmayıb, təxribatlar hər zaman gözlənilməndir. Hərbi ekspert Ədalət Verdiyev isə bildirib ki, Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin dövlət sərhədinin Basakeçər rayonunun Zərkənd və Yuxarı Şorca yaşayış məntəqələrində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Yuxarı Ayrım, Barmaq, Binə və Zivel yaşayış məntəqələri istiqamətində yerləşən ordumuzun mövqelərini iri çaplı atıcı silahlardan intensiv atəşə tutması Ermənistan tərəfindən 10 noyabr 3 tərəfli birgə bəyanatının şərtlərinin dəfələrlə kobud şəkildə pozulması deməkdir. Ekspert hesab edir ki, məğlub Ermənistana ordusunun real vəziyyətini bir daha xatırlatmaq üçün yaranan bu imkandan istifadə etməliyib. Bunun üçün əsgərimizə təhdid törədən istənilən düşmən mövqelərinin kürü havaya sorulmalı, həmin mövqelərdə üç rəngli bayrağımız dalğalanmalıdır. Qərbi Zəngəzurumuzun 50-60 kvadrat kilometr ərazisi, xüsusilə də su hövzələri və mənbələri mövcud olan istiqamətlərə nəzarət etmək Azərbaycanın maraqları çərçivəsindədir. Sərhəd çəkilməyənə qədər hər açılan düşmən gülləsinə Qərbi Zəngəzur torpaqlarının azad edilməsi ilə cavab verməliyik. Hər salda atəşkəs pozulması ilə bağlı xoşa gəlməz və təhlükəli ənənə uzun müddət davam edə bilər.